Təbrik edirəm xanım Salome Zurabişvili. Qələbə qazanan kimi yəqin ki, kiməsə təşəkkür eləmək lazım idi. Birinci, kimə təşəkkür elədiniz? Çox sağ olun, məndən müsahibə aldığınız üçün. İlk növbədə, əlbəttə, öz təşəkkürümü gürcü xalqına bildirmək istəyirəm. Ümumiyyətlə, seçicilərə bildirmək istəyirəm. Mənə bəslədikləri bu etimad və etibar üçün. Bildiyiniz kimi, mən artıq növbəti 6 il ərzində dövlət başçısı olacam. Fərqi yoxdur, seçici mənə səs verib ya verməyib. Mən hamının prezidenti olacam. Prezidenti qoyla Sakartulus Mukalakevis. Prezidentsiz təbii ki, yüksək postu, amma nəzər alaq ki, səlahiyyətləriniz klasik prezident səlahiyyətləri ilə müqayisədə xeyli məhduddur. U protavi suplat. Martaliyaris rom. Mən belə hesab edirəm ki, daha azad hərəkət edəcəm. Bəli, doğrudur. Yeni konstitusiyaya görə prezidentin səlahiyyətləri məhdudlaşdırılır. Və yeri gəlmişkən onu da deyim ki, yeni konstitusiyanın qəbulunda bilavasitə mən də iştirak edirdim. Bəli, məhduddur həqiqətən. Ancaq icra məsələlərində məhdud olacaq. Qalanlarında azadam. Lakin əvvəldə də dediyim kimi, prezidentin indiki səlahiyyətləri prezidentə imkan verir ki, o daha da azad olsun. Ancaq gündəlik siyasətlə deyil, ümumi siyasətlə məşğul olsun. Siyasi partiyalar arasındakı çəkişmələrdən azad olacaq. O, özünün enerjisini, hansı ki, seçkilərdə xalqı ona həvalə etmişdi, iki istiqamətdə istifadə etsin. Bunlardan biri xarici siyasətdir, hansı ki, böyük səylər və əzm tələb edir. Əlbəttə ki, Gürcüstana bugün lazımdır ki, beynəlxalq meydanda daha aktiv və fəal olsun. Sizlə biz bugün olduqca mürəkkəb və çətin bir regionda yaşayırıq. Əlbəttə ki, bütün bu çətinliklərdən çıxış yolu axtarmalıyıq və sabitliyi qorumalıyıq. Gürcüstanda işğal altında qalan torpaqlar var. Bu, bizim üçün olduqca ağır faciəvi bir haldır və biz bu problemi aşmağa çalışmalıyıq. Gürcüstan başqa məsələlərdə də fəal olmalıdır. Məsələn, iqlim dəyişməsi ilə bağlı, ətraf mühitlə bağlı, gender məsələlərinə, insan hüquqlarına diqqət verməlidir və beynəlxalq səviyyədə hər bir formatda öz sözünü deməlidir. Əlbəttə ki, növbəti bu 6 ildən qeyd edək ki, bu olduqca uzun müddətli bir mandatdır. Bizim Avropa İttifaqına və NATO-ya inteqrasiyamız üçün istifadə olunmalıdır. Əlbəttə ki, yeni prezident qismində ölkə daxilində olan İctimai dəyişikliklərə də münasibət bildirilməlidir. Bu, ilk növbədə Gürcüstanın bölgələrdə fəaliyyətini nəzərdə tutur. Mən bir ifadədən istifadə etmişdim. Mən bölgələrin prezidenti olacam. Bu, çox əhəmiyyətlidir ki, bölgələrin inkişafı paytaxt qədər olmuş olsun. Bununla yanaşı, ən əhəmiyyətli məsələlərdən biri, prezidentin həm iqtisadi inkişaf, həm iqtisadi sabitliyin, təhlükəsizliyin zəmanətçisi olmasıdır. Ümumiyyətlə, biz çalışmalıyıq ki, iqtisadi fəaliyyətimiz və təhlükəsizlik cəhətdən regionda mərkəzi dövlət rolunu oynayaq. Bu, həm bizim ölkəmiz üçün, həm də regionda yerləşən ölkələr üçün çox əhəmiyyətli olacaq. Bütün bunları sadaladıqdan sonra məhdudlaşdırılmış səlahiyyətlər nəyə deyə bilərik? Onu bilmirəm artıq. Bir halda ki, regionun ölkələrindən danışdıq, onda mən Azərbaycan haqqında danışmaq istəyirəm. Azərbaycanla Gürcüstanın xüsusi münasibətləri var. Bir sıra çox qlobal layihələr var ki, Azərbaycan, Gürcüstan və Türkiyə bu üç ölkə az qala bir ölkə kimidir. Azərbaycan şəxsən sizdən ötürü nədir? Sizin qeyd etdiyiniz və vurguladığınız kimi həqiqətən Azərbaycan Gürcüstan üçün əsas tərəfdaşlardan biridir. Bu nəinki bizim regionumuzda belədir. Bu hətta beynəlxalq səviyyədə və beynəlxalq arenada da bu cür qarşılanır. Hər iki dövlət dünya və Avropa üçün çox böyük əhəmiyyət kəsb edir. Onlar Xəzər dənizindən Qara dənizə qədər olan bu ərazilərə böyük əhəmiyyət verirlər. Buna görə də onlar bizim iqtisadi stabilliyimizə böyük bir maraqla yanaşırlar. Qafqaz ümumilikdə və bütövlükdə daha da fəallaşmalıdır. Beynəlxalq arenada bunun üçün əlbəttə ki, Gürcüstanın özünün yeri var.
Azərbaycan prezidenti sizi ilk təbrik edən 5 dövlətdən, dövlət başçısından biridir. Və yəqin ki, İlham Əliyevin Gürcüstana münasibəti də sizə bəllidir. Bu baxımdan düşüncələrinizi bölüşürəm və yəqin ki, mənimlə həmfikir olarsınız ki, Azərbaycanda Gürcüstanın yeni prezidentinə elə köhnə dostları kimi yanaşırlar. Bu dedikləriniz çox xoşdur və bu cür münasibətlər həqiqətən faydalıdır və xoşdur bizim üçün. Biz də Azərbaycana və onun prezidentinə qarşılıqlı olaraq belə bir münasibət bəsləyirik və ümumiyyətlə biz gözləyirik ki, gələcəkdə bizim əməkdaşlığımız daha da dərinləşəcək və daha da geniş sahələri əhatə edəcək. Gürcüstanda çoxlu azərbaycanlı yaşayır. Onları hansı gələcək gözləyir? Gürcüstan rəhbərliyində onların təmsil olunması, ümumiyyətlə Gürcüstanın idarə olunmasında onların imkanlarından istifadə eləmək barədə hansı planlarınız var? Mən bütün seçki kampaniyamı bölgələrdə keçirdim. Gürcüstanın müxtəlif bölgələrində oldum. O cümlədən kompakt şəkildə məskunlaşılmış milli azlıqların yaşadığı bölgələrdə. Və hər zaman deyirdim ki, bu əhali ümumiyyətlə həm siyasi, həm iqtisadi, həm sosial və regional inkişafa cəlb olunmalıdır. Altına xətt çəkərək. Biz hər zaman bildirməliyik ki, Gürcüstan müxtəlif dinlərin və millətlərin demək olar ki, vətənidir. Bu cəhətdən biz dünyada nümunəviyik. Ancaq bu nümunəliyi daha bariz şəkildə göstərmək üçün əlbəttə ki, biz addımlar atmalıyıq. Bunun üçün dövlət dilini bilmək lazımdır. Dövlətin özü zəhmət çəkib əzm göstərməlidir ki və bu istiqamətdə daha aktiv olmalıdır ki, dövlət dili daha da geniş yayılsın və hamı bu dili bilsin. Bir prezident kimi mən millətindən və dinindən asılı olmayaraq hamının prezidenti olmalıyam. Hesab edirəm ki, prezident administrasiyasına onlar da cəlb olunmalıdır. Bu hələ ki nə formada olacaq, nə şəkildə baş tutacaq, bunu deyə bilmərəm. Bütün bu münasibətlərdə əlbəttə dinin xüsusi yeri var. Ölkəmizdə dini münasibətlər çox yüksək səviyyədədir və hətta dünya üçündə nümunəvi hesab etmək olar. Ümumiyyətlə, Patriarx həzrətləri ilə Şeyxülislam həzrətlərinin şəxsi münasibətləri, dostluğu çox sevindirir bizi və yüksək səviyyədədir. Bu dostluq onların bir-birinə olan qarşılıqlı hörmətinin, tolerantlığının bir nümunəsidir. Düşünürəm ki, bunun özünü də nümunə kimi göstərmək olar. Bizim əhalimiz hansı ki, həm xristiyan, həm İslam dininə mənsubdur. Onlar üçün bu çox şey deməkdir. Xüsusən mənəvi sakitlik və mənəvi inkişafa gətirib çıxarır bu münasibətlər. Ayrıca ölkəmizdəki sabitliyi və əminamanlığı qorumaq üçün də bunun son dərəcə böyük əhəmiyyəti var. Seçki ərəfəsində Gürcüstanda yaşayan ermənilərin vətəndaşlığı barədə, Gürcüstan vətəndaşlığı barədə fikirləriniz anlaşılmazlıq yaratmışdı. Necə düşünürsünüz? Bugün artıq o anlaşılmazlığın aradan qaldırıldığını demək olar? Əlbəttə ki, bu, mənə qarşı olan böhtan kampaniyasının bir hissəsi idi. Yanlış bir məlumata istinad edirdi və fake nüansdan ibarət idi. Mən ikili vətəndaşlıq haqqında yeni qanunla danışırdım. Və bu istiqamətdə bəzi misallar da çəkirdim. Mən deyirdim ki, artıq ikili vətəndaşlıq vermə meyarları və kriteriyaları prezidentdən asılı deyil. Bunu artıq qanun özü tənzimləməlidir. Məhz bu, elə bərabərlikdə, eyni hüquqluqda özünü biruzə verəcək. Ancaq bunu tərsinə dəyişib necə təqdim edə bildilər, doğrusu mən təəccüb edirəm və mat qalmışam. Yəqin ki, bunu bacaran insanlara müraciət etməliyəm. Kim ki, bunu tərsinə yozub. Mən əminəm ki, gələcəkdə bu illər ərzində etnik və milli azlıqlara olan münasibətim çox aydın şəkildə görünəcək və mənim onlara olan həqiqi münasibətim ortaya çıxacaq. Təşəkkür edirəm sizə, çox sağ olun. Çox sağ olun.